Hazırda qızğın döyüşlərin getdiyi cəbhə xəttində atəş səsləri intensivləşib. Oxuazın redaksiyasına daxil olan məlumata görə düşmənin artilleri atəşləri, eləcə də Azərbaycan ordusunun adekvat cavab atəşinin səsləri gəlməkdədir. Əməliyyat şəraiti Azərbaycan ordusunun nəzarəti altındadır. Qeyd edək ki, Ermənistan silahlı qüvvələrinin bölmələri iyulun 14-ü səhər saatlarından başlayaraq Tovuz rayonunun Ağdam və Əlibəyli kəndlərini iri çaplı silahlardan və artilleri qurğularından atəşə tutub. Ermənistan silahlı qüvvələrinin bölmələri Tovuz rayonunun Dondarquşçu kəndini iri çaplı silahlardan və artilleri qurğularından atəşə tutub. Bunu Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəisi Polkovnik Vaqif Dərgahlı Oxuazın sorğusuna cavab olaraq bildirib. Onun sözlərinə görə, kənd sakinlərinə heç bir ziyan dəyməyib. Azərbaycan-Ermənistan sərhəddinin Tovuz rayonu istiqamətində vəziyyət gərgin olaraq qalır. Oxuazın Tovuza izam olunan əməkdaşı xəbər verir ki, Azərbaycan ordusu Ermənistanın təxribatlarına adekvat cavab tədbirləri həyata keçirir. Ermənistanın artilleri atəşləri davam edir və intensivləşib. Azərbaycan ordusunun bölmələri əməliyyat şəraitini nəzarətdə saxlayır. Ermənistanın Azərbaycanla sərhəd Tovuz rayonu istiqamətində törətdiyi təxribat nəticəsində mülki şəxs həlak olub. Oxuazın təmas xəttində olan əməkdaşı xəbər verir ki, Ermənistanın artilleri atəşləri nəticəsində Tovuzun Ağdam kəndinin sakini Əziz Əzizov vəfat edib. Mərmi onun yaşadığı evin həyətinə düşüb. Onun 70-dən yuxarı yaşı var idi.